Bura Əmək Əli Xan sarayı olur. Şuşanı quran, Şuşanı salan Əmək Əli Xan özü üçün burada saray tikdirir. Şimdi görün, ermənilər nə günə salıblar bu sarayı. Tarixi abidəy. Mənfur düşmən gəlib, bizim torpağımızı zəbt edib, insanları qovub, tarixi abidələrimizi dağıdıb, söküb, vandallıq edib, barbarlıq edib. Bütün beynəlxalq təşkilatlar bax gəlsinlər, görsünlər bunu. Erməniləri müdafiə edən, onları dəstəkləyən, onlara həmişə arxa dayaq olan dairələr gəlsinlər, görsünlər bu vəhşilər nə edib. Azad edilmiş torpaqlar erməni vəhşiliyinin şahididir. Dünya tarixində belə buna oxşar vəhşilik bəlkə də olmamışdır. Gələsən, başqasının torpağında yaşayasan, ondan sonra fürsətdən istifadə edib, burada yerli əhalini qovasan, öldürəsən, yandırasan, soyqırımı törədəsən, ondan sonra da o xalq ki sənə qucaq açıb, səni qəbul edib, sənə burada yaşamağa imkan verib, onun tarix abidəsini bax, bugünə qoyasın. Vəhşilik, mən deyəndə ki, bu mənzərə sanki vəhşi qəbilə keçib buradan, bu mənzərə oxşayır, bunu nəzərdə tutur. Biz Pənah Ali Xanın sarayını bərpa edəcəyik. Mütləq. Yok, git yakalım. Gel burada şekil çek biraz ya. Gelin otobüs.